Tanışım, mən adım Əlif Timur, mən Datoku mərkəzində qraf dizayn, video montaj, ofis, ingilis dili kurslarında oxuyuram. Mən qraf dizayn kursundan tələbəyəm səbəb, işi rəsim sizlə qızıq qarədim, şunun zaman ayıraq stilini tələbəmə, şu qraf dizayn kursuna gəldim. Mən qraf dizayn ustazı İlxam Atacanov. Bu dərsin zor ötədir, üçün mən nəsələr özünü üçün tüb bələdir. Kim mən qraf dizayn kursunda kök cüvalar attırdım. 2 ay davamında kurulara Photoshop öyrəndik. Hazır yenə indi Photoshop öyrəndikmiz. Photoshopda bizə kırkışdan da rəng bəriş, effekt bəriş, şulanı ötdik. Kurul draftəsə kırkış, logotif yazar, şulanı 100% öyrəndik. Ustaz dərs çərəyanda bizərə dərs ötüb oladı, bir yarım sət dərs ötəmiz, kəyən kofi verikə çıxamızdan, kofi verikdən gəlib, kəyən ustaz zədənə bələdi, şulan işimiz. Başında birinci ayda zədənə elədim, az haraq edi, kəyən ikinci ayda az qana qıyılaşdı. Bizə iş iki ayın içində Corel Draw bilən Photoshop ötdik, bana Photoshop yaptı. Corel Draw funksiyaya qalmadı, nə üçün nəsə, Corel Draw-da ətkən İşləni Photoshopda asanlaşdırıb ətib oladı. Mən şu, bu uşaqlarım Kubik Rubik oynayam, oyun oynayam telefonda, kompüterimda oyun oynayam, keyin canı deyib gedəyə, keyin xumur ətəməm, mən dərsdə qutma alamanda. Mənə gələcəkdəki maqsadım, şu, dünya geziş, ən birinci olub Türkiyəyə bacaqdan, keyin arayanımızı fiskabılı çəkətərədi. Kəyən, şu, yerən bir maqsadım, özüm IT kompaniyası çəkmə. Kəyən, şurada özüm yürütəməm.